Selamlar olsun əziz dostlar. Hal-hazırda Abşeron rayonunda yerləşən məcburi köçkünün, Kəlbəcərdən olan məcburi köçkün anamızın Qarabağ veteranının qonağı olmağa gedirik. İnşallah o hələ də sizi tanınış edəcək. Bax burada hal-hazırda məcburi köçkün. Burada nə qədər məcburi köçkün yaşayır? 31 ailə yaşayır. 31 ailə. Hansı rayonlandılar? Bu binada? Füzuli, Cəbrayıl, bir də Kəlbəcərlilər. Əsas burada, buranın ünvanı nə yedir? 31 Xırdalan şəhər, Qaz Zeynalabın. Abşeron rayonu, Xırdalan şəhər. Qaz Zeynalabın Tağı Yerçikçəsi, 31-ci məhəllə, Yüngül Sanayi Konstruksiyasının binası. Burada neçənci ildə yaşayırsınız bu binada? Böyle qaşqınlıqdan gələndən sonra. 93-cü ildən burada məskunlaşmışsınız bura. Bir də ünvanı denən buranın. Bu binada təxmin neçədən ailə yaşayır? 31 ailə yaşayır. 31 ailə. Kəlbəcərdən, Cəbrayıldan. Buradan hamısında sayğaç qoyublar burada. Sayğaç. Burada hamısı mənzil kimi qeydiyyata apardılar. Burada. Hamının aydınla deyil sayğaç var. Bu işıqlardır, hə? Bu işığın sayğaçlardır. Hamının adından kod açılıbdır. Bəli. Bu da qazdır, elə? Bəli. Hamamınız var sizin vabşin burada? Tamam. Getdik. Görsədin, görsədin. Yox. Bura nədir? Bura nədir? Bir, burada bir ailə yaşayır. Pləkənin altını eləmişsiniz kuxuna, hə bura? Pləkənin altını. Kuxuna qayırmışsınız. Siz bura qaz pulu zad da verirsiniz, hə? Sən arda hansı rayonundansın? Kəlbəcər. Kəlbəcərin arasındansın? Comert kəndi. Allah sizləri var eləsin. Səbirli olun, inşallah yaxşı olacaq. Bura pləkənin altından bax, görürsünüz. Kuxuna qayırmışam. Deyə hələ işlərimiz burada hər ərin özünün qapısından. Bir də buranın xanı. Abşeron rayonu, Xırdalan qəsəbəsi, Xırdalan şəhəri. Zeynalabdın Tağı Yerçikçəsi, 31-ci məhəllə. Burası sizin mətbəxiniz də, bu koridorda. Bəli, bəli. Buradan alarsınız, bu da əl yiyorsunuz. Belə yiyorsunuz. Maşallah, bu kitədə baba qaydası. Salama sakal, nə təsən? Nə var, nə var sakal? Allah sənə var edəsin, Allah sizə var edəsin. Yaxşısınız? Burada evdir, hə? Adın nədir sakal? Elbunur. Hansı rayonunuz? Kəlbəcər. Kəlbəcərin arasında. Almalıqda. Biz orada 3. Bura bir otağınızdır sizin. Burada yəni yataq otağınızdır. 5 nəfər burada yaşayır. Burada qalırsınız. Bura neçə kvadratdır? Buradan su axır evə. Yoxsa 2-ci mərtəbədir. Burada da pəncərədir. Uşaqlar oxuyursunuz. Neçədə oxuyurlar? Qəşəng oxuyursunuz. Yaxşı olacaq. İnşallah yaxşı olacaq. Səbirli olun. Səbirli olun. İndi bir də ünvan deməli bura gedir Abşeron rayonu, Xırdalan şəhəri. 31-ci məhəllə, Hacı Zeynalabdin Tağı Yerçikçəsi küçəsi 31-ci məhəllə, Yüngül Sanayi Konstruksiyasının binası. Neçənci ildə yaşayırsınız burada? 93-dən, 94-dən yaşayanlar 90. Var. Hamısı. Sizin hamınızı da burada sayğac qoyublar. Hamınıza da yani ki, kommunallıq qeydiyyata salıblar. Mənzil kimi də siz qeydiyyat aparıblar. Gəldikdə sizin eviniz, eşiyiniz var. Bəli. Burası sizin evinizdir. Bəli. Amma bu vəziyyət. Bura nədir? Betondur yer. Betondur, bəli, üstündən də şeydir. Deyir, indi beton var. Bax, buranı belə qatlayırlar qatananı. Qatlananı qoyurlar. Göstərim də. Mənim yerimdə nətər çimirir. Vallahi qızımlı buranı haqqı bax belə çimirir. Bax belə uşaqlarım hamam. Burada çimirsiniz? İmam. Bu evin otağın içində çimirsiniz. Vanlanı qoyursunuz, mən evdə nətər çimirəm, elə də siz də burada çimirsiniz. Gətir onu görsə, bir dənə görsədək. Gəl bura. Adın nədir sənin? Həsən, neçədə oxuyursan? Bir. Hansı rayondansan? Kəlbəcər. Kəlbəcərlisən, öpürəm səni, öpürəm. Mən vannanı qoyuram. Vannanı qoyursunuz, bax, deyirdim mən. Bir də sabunum var. Bir şey arvad var, qəzdə. Bax, o da. Qoyuram uşaqlarımı burada çimizirəm, əlimlə də başlayıram. Mən otaqda da 30-30 çimizirəm. Gəl, sən nətər çimirsən burada, görsək görürüm. Gəl bura, gəl bura, gəl bura. Otur orada. Belə qoysun. Biz də elə çimmişik. Biz də uşaqlarımız elə çimizdir. İnşallah yaxşı olacaq. İnşallah dövlətimiz məcburi köçkünlərə yaratdığı şəraitdə sizə də qismət olacaq. Allahın köməyi ilə. Bizim dərdimizi prezidentimizə xəbər verən yoxdur. Narahat olma. Cənab prezident hər şeydən məlumatlıdır. Narahat olma. Burada neçədən ailə yaşayır? Hələ 3-ə çıxsan. Neçə ailə yaşayır burada? 31 ailə. Gəlib yazıb etsin, maraqlanıqlar sizlə. Kəlbəcər, anam, adını, familiyanı bir dənə zəhmət olma sözünü denə. Qarayeva Məryəm Nəbi qızı.
Qarayeva Məryəm Nəbi qızı. Kəlbəcərin, Kəlbəcərin hansı kəndi? Almalıq kəndində. Burada Çay kənd yazılıb. Çay kənd kəndində ana adam olmuşam. Amma elə bil ailə qurduğum. Bu yaşadığınız ünvanda neçə ildir yaşayırsınız? Neçənci ildən gəlmisiniz? Mən Uvoyut olandan sonra. Siz özünüz Qarabağ 98-dən Uvoyut olandan sonra. Siz Qarabağ döyüşlərində iştirak eləmisiniz. Bəli, bəli. Bax bu da onun sənədləri, bax bu anamızın sənədləri. Baxın, həqiqətən də bu ananın sənədləri qarşımdadır. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin baş qərargah rəisi, yəni ki, hörmətli cənab general Nəcməddin Sadıqov bu xanımı gözəl tanıyır. Bax, bu xanımı çox gözəl tanıyır. Bax, bu anamız, baxın, Qarabağ döyüşlərində iştirak edib, özü 98-ci ildə uvolt olunur. Ben siz təsəvvür edin, belə anaların əlindən öpmək lazımdır. Baxın, görün bizim nə cür Qarabağda qeyrətli analarımız var. Bax, buradadır, şəxsiyyət vəsiqəsi də buradadır. Bax, Qarayeva Məryəm Nəbi qız, Azərbaycan Respublikasının Kəlbəcər rayonu Çaykənd kəndi. Bu da baxın, bu anamızın, bax, adına belə yazın, Həcər qeyrətli qadınlarımız. Deməli, anamızın özü də Qarabağ döyüşlərində, bu müharibədə, yəni ki, döyüşlərdə əlil olubdur. Deyə, bax, bu gözəl anamız, əllərindən öpürəm, deyə, bax, görürsünüz. Çox adam da əllərindən öpbərdi bunların, əllərindən öpbərdi. Gəlin bunların durumunu görsəz, nə durumda yaşayır. Həqiqətən də dövlətçiliyi olan cənab prezidentin çox istəyən bir ailədir. Elə bir, mən bu ailəni gördüyümü gördüm də, yəni sağ olsun. Var olsun, dövlətçiliyi olan insandır, vətəni sevən insandır. Bu da onun qızıdır. Qızı da Qarabağ döyüşlərində iştirak eləyibdir. Bu ailənin qadını, kişili hamısı müharibədə işləyib. Bu da o da adına olan, bax, qəzetlərdə yazılanlardır. Bax, görsünüz. Bax, burada fikir verin. Ağır durumda yaşamaq bax budur. Əziz mənim məcburi köçkün analarımız, bacılarımız, qardaşlarımız. Siz gəlin görün bu anamız nə vəziyyətdədir. Ürəyin xəstədir sənin. Nədir problemin? Sağlamlığımı döyüş vaxtında itirdim. Kasetlə gəzirəm. Orqa sütunumdan elə bil əzab çəkirəm. Amma 2 ayda infark keçirmişəm. İnfark keçirmişəm. Pis vəziyyətdəyəm, bəli. Bu dərmanlar sizinkidir, hə? Bəli, bəli. Hamısı mənimdir. Ürək həkimi malicə eləyir, iş yoldaşı. Bu anamızı qoy, görsəl, bu nənəmiz də sizin anağızdır, hə? Bəli, atam olmayıb, onu anam mənim bizi saxlayıb. Allah, Allah rəhmət eləsin ki, sizin kimi belə qeyrətli xanımlar, qızlar yetişdirir babu vətənə. Bəli. Ana, sizin vəziyyətiniz həqiqətən burada, vəziyyətiniz, durumunuz ağırdır. Sizin bu yaşayışda, burada da 31 ailə var da, elə deyil. Bura nə küsəli, nə gedir? Abşeron rayonu, Xırdalan şəhəri, Zeynaladdin Tağıyev küsəsi. Yüngül sanayi konstruksiyasının binası. Yəni, izbati binası. Burada da binanın içində də hamınıza sayğac qoyublar. Sizin burada hamamınız var, anam? Yox. Var hamamınız? Yox. Ümumi, yəni, əyək yolu, yəni ki, sanitar qovşağınız da yoxdur. Bəs bu boyda 31 ailə hara gedir? Həyətdə. Üçüncü mərtəbədən həyətdə. Həyətə düşürük, həyətdən su daşıyırıq. İtlər də kimkan vermir. Gecə bu xəstəli yenir, yenirsə yenəndə itlər dökülür üstümüzə. Su da aşağıdan daşıyırıq. Suyunuz da yoxdur. Yəni ki, həqiqətən burada çox acınacaqlı vəziyyət. Bax, ağır durum, bax, budur. Mənim əziz analarım, bacılarım, qardaşlarım. Belə məcburi köçkünlərin haqqına girməyin. Girməyin, hamı ev veriləcək. Dövlətimiz, ölkə başçısı, cənab prezident, İlham Heydar oğlu Əliyev, Heydar Əliyev fondunun prezidenti, birinci vice prezidenti, Mehriban xanım, qaçqın və məcburi köçkünə dövlət komitəsi, sağ olsun Rövşən müəllim. Yəni ki, Heydar Əliyev fondunun rəhbərliyi, prezident aparır, Nazirlər Kabineti ağır durumda məcburi köçkündə şərait yaradır. Qobudur, Ümid qəsəbəsidir, nə bilim, şey, Mehtabadda yerləşir, doludur, çox yerdir. Həqiqətən bu 31 ailənin durumu çox pisdir. Gəlib də görə də bilərlər, bu göz qabağında. Ana, ərizə yazmışsan, müraciət eləmişsən? Bəli, bəli, burada gəlib yaşayanlar mənim 32 dənə sorğu ilə. Bunlar benim, bunlardır. Qaçqınlar komitəsinin keçmiş rəhbərliyinə müraciət eləmişsin? Mələk xanımın da qəbuluna keçmişəm, xalası qızı qəbul eləyib, vəzəmi göndərib. Mələk xanım qəbul eləyib. Hə, Mələk xanım vəzəmi göndəribdi komitəyə. Komitədə mənə cavab verildi ki, Sumqayıt şəhərində, Bakı şəhərində qaçqınlar üçün bina tikilməyib, tikiləndə səni nəzərə alacaq. Qarabağ veteranı, Qarabağ əlli, qızı da döyüşkəndir, yəni döyüşübdür, yəni çox vaxtımız yoxdur, mənim çox vaxtım yoxdur.
Ərzən indi faktik olaraq yeni rəhbərliyə ərzə təqdim eləmişsiniz burada. Ərzəni təqdim apardım, eləyəm, götürmədilər. Kim götürmədi? Apardım orada, mən də onu məlumat çıxdım. Onlar bilirlər ki, sən Qarabağ döyüşlərində yaralanmışsan. Bilirlər. Sən əlindən öpmək lazımdır. Gəl, bura öp, ver mənə, xahiş elə, bir xahiş elə, bəyə qopar. Sən mənim anamsan, öpərəm səni. Sən əlindən öpmək lazımdır, nə danışırsan? Sən qeyrətli xanım sənə başımız uca eləmişsən. Baxın, bax. Bu anamızın şəkili. O belə yaşayır ve bu anamız, vətən oğlu. Yaralıya köpək edib, katakıya yığdığım vaxtı o şəkil. Ərzəniz hazır deyirsiniz, burada cəmniçədən ailə var. Ərzəniz anı verin mənə, ərzəni mən çatdıraram Rövşən müəllimə. Verin mənə, ərzənizi verin mənə. Mən götürdüm, bu anamızın ərzəsini götürdüm, ver mənə. Aha. Bayram müəllim, mən həm problemiyayla göndərinə resul etmişəm, siyə birinci gün gedəcəm xəstəxanaya. Ged ora, mən özüm də gələcəm ora. Qurban olaram sənə, nə olar, nə çörmək. Eləyəcəyin inşallah, eləyəcəyin, narahat olma. Bu xəcəllətlikdən çıxalım. İnşallah olacaq, narahat olma, dövlətimiz var olsun, Azərbaycan dövləti. Sən Azərbaycan dövlətinə görə, babı deyə babı xanım, Azərbaycan dövlətinə görə babı döyüşən anamız olub. Əlillik, Qarabağ veteranı. Şəhid deyə baxın, veteranlar bir Abşeron rayon şöbəsinin müharibə veteranı. Bax, deyə buradadır. Bütün sənədləri, baxın. Bu da pensiyası. Əminəm ki, həqiqətən də qaçqınlar və məcburi köçkünlər Dövlət Komitəsinin yeni rəhbərliyi başda cənab Rövşən Şükürovlu Zayev sizin aliyyə dəstək olacaq və buradakı aliyyələrə dəstək olacaq. Bura yeni komissiya gəlir, yoxlayacaqlar bura. Ərzənizi də götürürəm. 10 gün bundan qabaq bir dənə məni tanıyan təntib gətirdi mənə, verdi. Elə bu yataqda. Fəxri Fərman sağ olsun, sağ olsun. Olduğuma görə mənə gətirdi. Sağ olsun, belədi. Sağ olsunlar, var olsunlar. İnşallah yaxşı olacaq. Səbri, ərzəni götürdüm. Bax, mən götürdüm, mən sənin oğlum Bayram Acıyev aparıb verəcəm. Bax, götürdüm. Ərzənin zarındakı cürə bakçısının məktubudur ki, buna yer verin, amma qəlmə qoymurlar. Telefon nömrə əzəmət olmasa? 055-359-4552. Çox deməli, bura koridordur, hə? Koridordur. Aha. Burada belə qonşular. Burada neçə dənə, burada siz də burada yaşayırsınız, bacım? Hə, biz yaşayırıq. Siz hansı rayonundasınız? Kəlbəcər rayonundasınız. Burada da belə bişirirsiniz. Hə, bura mənim kumandır. Aha. Burada ən süylandır. Buranı görsət. Hə, buranı qoymuşam ki, yeməyin içində tökülməsin. Aha. Qardaşlığımı burada ləyəndə yürürəm. Burada. Bura ünvan nədir? Abşeron rayonu. Abşeron rayonu, Xırdalan şəhər, Hacı Zeynalabdin Tağıyev küçəsi, 31-ci məhəllə, hı-hı, Yüngül Sənaye Konstruksiyasının binası. Aha. Burada bu vəziyyətdə yaşayırıq. Bura nədir? Bir otaqda, 4 bir otaqda yaşayırsınız burada. Bir otaq. Qızım 20 yaşındadır, hı-hı, oğlum 17 yaşındadır. Hı-hı. Mənim yatdığım yer buradır, 10 ildir. Hı-hı. 10 ildir, baxın, burada yatıram. Hı-hı. Burada, burada, bu divanda. Oğlum, siz özünüz Qarabağ döyüşlərində iştirak eləmişsiniz. Özüm də Qarabağ. Sənədin var. Sənədin var. Ver mənə görsətiyorum onu. Sənin əllərindən öpürəm. Haqq qeyrətinə qurban olaq səni. Gəti görüm o sənədini bura. Gəti bura görüm. Ver mənə. Kəlbəcərdənsən. Kəlbəcərdən. Kəlbəcərdən hansı rayonundan, kəndindənsən? Almalıq kəndindənsən. Neçənci illərdə döyüşmüsən? 93. Ananızla bir yerdə döyüşmüsünüz. Tələsmə, tələsmə. Aha. 96-ya qədər. 96-cı ilə kimi. Hə. Tələsmə bacım. Bu qazı zadı burada sizə amca sayğac qoyulub da. Bu siz ailə tərkib bu nədir? Burada sizin şkafınızdır. Buradan istifadə edirsiniz. Buradan istifadə edirik. Aha. Burada burundan o tərəfə yuxarıda ev var. Hə. Bunun üstünə var ev. Yox. Su zad yağış zad yalanda bura gəlmir ki. Gəlirdi. Üstünü oradan da elə üstünə vurmuşuq deyə bilirdi. Bu da bax, uçub belə tökülür, baxın. Baxın. Əsdür mamamdadır mənim vəsiqələrim. Heç orada baxdım, orada baxdım özüm. Adım familiyan nədir? Şəxsiyyət vəsiqələrini ver mənə. Qarayeva Səadət. Əl telefonu idi. Yoldaşın kim deyən? 050-549-62-63. 62-63. Bir də buranı təkrar elə, deməli, sən də oğlusan. O nədir? Baxın bir dənə. Alın. Bax, bu anamız Azərbaycan Respublikasının şəhid ailələri və veteranlar birliyinin Qarabağ döyüşçüsü. Bundan başqa var sənədin? Göy o veteran, o varındır. O anan gildədi deyəsən. Bir də buranın ünvanı deyə zəhmət olmasa. Abşeron rayonu. Abşeron rayon, Qırdalan şəhər, Hacı Zeynalabdin Tağıyev, 31-ci məhəllə.
Günkü sanayi konstruksiyasının binası. Binası. Biz de vanları koyup. Siz de burada, uşaklar burada içiniz. Oradan da aşağıya konuşuyorlar. Bəs buranın tuvalete zaten mesajınız var. Hara gel, aşağı gel. Aşağıdan taşıyıp da bu kallarda. Bak, bu vəziyyətdə. Suyu nətə daşıyırsınız? Ya bunlarla daşıyırsınız? Ya baçoklarla? Ya baçoklarla daşıyırız. Bu nədir? Utanmaz utanmazı getir bunu buraya koydular. Sayğazı, kaç sayğazı. Buna ne gün nedir bu? Yatta, bunu mənzil kimin? Bu kimin sayğazıdır? Maylov Hətəmin. Bu Maylov Hətəmin sayğazıdır. Bak bunu araştırmak lazımdır. Görək buna neye göre koydular bu sayğazı? Qəzalı bina. Işıq sayğacımızda aşağı, aşağı koydular. Hadiye bak. Bak belə şeylere gedir. Baxın. Azərqazın nümayəndələrə baxın, bax bu məcburi köçkünlər görün nə durumdadır, bunlara sayğac qoyulubdur, sayğac. 40 manatda deyirsiniz pul verir. A, bunun heç ümumi tualeti yox, hamamı yox, kanalizasiyası yox. Birini də deyə bura qoyublar, evin içinə, bu uşaqların içinə deyə birini də bura qoyublar. Bunları yoxlamaq lazımdır bu insanları, görün nə gündədir, belə, bu nədir belə? Bax belə bir, burada qəzalı binadır bu. Ay ana, bilirəm, əllərinizdən öpürəm. Yani biləsiniz, biləsiniz. Cənab Prezident, Ali Başkomandan, İlham Heydaroğlu Əliyev, Hörmətli Birinci Vice Prezident, Mehriban Xanım Əliyeva, Heydar Əliyev Fondu, Qaçqınlar Komitəsi, Məcburi Köçürmə Şərait yaradır, yüksək səviyyədə. Təmənnasız, kimsə gəlir burada köçürmanla pul istəsə, nə bilim nə istəsə, dərhal Qaçqınlar Komitəsinə, bir də bizə. Bildiniz, mənim nömrəmə 05-204-97-98. Bax, bu da bunların bu belə... Bu uşaqdı məktəbə gelir, çöldə kaldırda oturub dərs oxuyur. Yaxşı olacaq. Oxuyursunuz uşaqlar siz. Yaxşı oxuyun məktəbi. Oldu? Yaxşı oxuyun. Siz dövlətimizə lazımlı gənclər olun. İnşallah olacaq. İnşallah olacaq. Burada oturub dərs oxuyurlar. Ayrı-ayrı. Üçü, bax, burada bu qazın üstə yemək qayırırlar. Oldu hanım. Məndən narazılığınız var? Yox, Allah kiməyiniz olsun. Məni tanıyırsınız. Məni tanıyırsınız. Tanımırsınız ki. Mənə zəng elədiniz, mən də gəldim. Mən sizin ağır durumda olan anaların, bazılarının övladıyam. Oldu. İnşallah yaxşı olacaq. Səbirli olun. Burada sizin koridorunuzda ya pləkən. İnşallah, inşallah bu pləkənlərdən biz düşüb Qarabağımıza gedərik. Sizin o döyüşdüyünüz Qarabağa, Kəlbəcərimizə gedərik, Şuşaya gedərik, Laçına gedərik. İnşallah, inşallah biz çox adam deyir ki, bunlar ev davası edir. Biz ev davası edir. İnşallah Allahın köməkliyinə, Cənab Prezidentin, Ali Başkomandanın rəhbərliyinə Qarabağ torpağına da gedəcək. Tezliyinə, babı tezliyinə. Bunu deyirlər ki, sən danışırsan, mən deyirəm, mən danışmıram. Mənim gecələr yuxuma Allah Taala girir deyir. Deyir ki, görəcəksiniz. Var olun. Hə, babı da... Əziz qardaşımızın, babı gözəl, nəvənizdir? Nəvəm. Hə, adınız nədir sizin? Mənim adım Nəbidir. Nəbi. Hə, Allah köməyin olsun. Həftələ şeydir. İnşallah yaxşı olacaq, səbir ol. Vır, vır, vır. Vır, vır, ey qəşəf vır. Vır qoy Qarabağlar, Kəlbəcərlərimiz, bizim qardaşlarımız, hamısı eşitsinlər ki, bab, burada ağır durumda olan ailələrin övladları həqiqətən bizim tariximizi, sazımızı yaşadır. Ya, maşallah olsun. Buyur, yemin ölkəm var. Kəlbəcərə doğru, Allahın köməkliyindədir inşallah. İnşallah, inşallah, Qarabağ. Allahın köməkliyindədir, bəy. Küllərimiz bizdir, deyə var. İnşallah yaxşı olacaq. Yeni evinizdə. Allahın köməkliyindədir. Ölkəm var, ey, buyur bir dənə. Ay, sağ ol, buyur. Bəh, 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 bəh.